Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərinin mərkəz hissələrində yerləşən icra hakimiyyətinə Masazır dairəsinə yaxın. Bir sözlə, bütün yaşam obyektinin əhatəsində yerləşən 4 mərtəbəli binanın birinci mərtəbəsindədir mənzilimiz, dəyərli izləyicilərimiz. Nəzərə çatdırım ki, mənzilimiz 2 otaqdan ibarətdir. Hal-hazırda mənzilimiz çəkilişinə biz dəhlizlə başlamışıq. Mənzilimiz kubsalı bir mənzildir. Gördüyünüz kimi, dəhlizin döşəməsi, mətbəxin döşəməsi mərmər qranitdir. Qapıdan girən kimi solda belə bir sanıcıl qovşaqsı yerləşir. Gördüyünüz kimi belə bir sanıcıl qovşaqsıdır. Mənzilimiz əşyalı satılır, yalnız mənzildən məişət avadanlıqları, elektrik avadanlıqları götürüləcək, dəyərli izləyicilərimiz. Belə bir mətbəxi var. Bura isə mənzilimizin yataq otağısıdır. Bura isə mənzilimizin dəyərli izləyicilər. Gördüyünüz kimi qonaq otağısıdır. Belə bir qonaq otağısı var. Qonaq otağından eyvana çıxışı var. İstilik sistemi kombidir. Nəzərə çatdırım ki, mənzilimiz əşyalı satılır. Yalnız elektrik avadanlıqları götürüləcək. Kombisi qalmaq şərti ilə. Kanalımıza abunə olub, bəyən şərsin, like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Kanalımızı davamlı olaraq izləyin ki, dəyərli izləyicilərimiz, yenilənən mənzil və həyət evlərindən, obyektlərdən xəbərdar olasınız. Sahəsi 54 kvadratdır, əşyalı satılır, son qiymətdir 55.500 manata. Kubçalıdır. Sağ olun, bugünkü mənzil təqdimatından bu qədər.